ölkədə və dünyada baş verən ən son xəbərlər xəbər portalı xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Pakistanın Bəlucistan əyalətində baş verən partlayış nəticəsində ən azı 14 nəfər xəsarət alıb. Axar Az xəbər verir ki, bu barədə Sinxua agentliyi məlumat yayıb. Bildirilib ki, mopedə yüklənmiş 4-5 kiloq partlayıcı qurğu nəqliyyat vasitələrinin sıx olduğu yerdə işə düşüb. Terakt nəticəsində yaralanan şəxslər xəstəxanalara yerləşdirilib. Onlardan 4-ünün vəziyyəti ağırdır. Hələ ki, terror aktı ilə bağlı məsuliyyəti heç bir qruplaşma öz üzərinə götürməyib.